Ə bir də sizə salamlayıram. Ə, i̇ndi mən sizə istifadə etdiyim saçlarım üçün istifadə etdiyim vasitələrdən danışmaq istəyirəm. Bu mənim əsevimli saç kremimdir. Bunu necə istifadə edirəm? Əvvəlcə saçlarımı yuvaram. Sonra saç yuyulduqdan sonra bunu saçlarıma çəkirəm. Dəyərsiz saçın dibinə çəkmək olmaz, çünki yağlandırır saçıma çəkirəm və bir 5-10 dəqiqə gözəldikdən sonra saçlarımı yuyuram. Saçlarımı yuduqdan sonra qurulayıram və quruladıqdan sonra saç toniki istifadə edirəm. Demək istəyirəm ki saç toniki saçları yağlandırmır, çox gözəl bir vasitədir. Çox gözəl də ətri var. Qururam saçlarımın dibinə və massaj eləyirəm. Bu saçları uzatmaq xüsusiyyətinə malikdir, həmçinin saçsan tük çıxartır. Bunu həmçinin qaşlarıma da istifadə edirəm mən bu toniki, qaşlarıma da vuran çünki qaşları da çox gözəl. Qibriklərimə, qaşlarıma daha doğrusu, qaşları çox gözəl uzadır, kipləkləri, qaşları uzadır. Ondan sonra nə edirəm? Ondan sonra saçlarımın ucuna və ıı, ucundan yuxarıya doğru saç ıı, deməli yağı çəkirəm. Bu saçları çox gözəl nəmləndirir, saçın elektriklenməsinin qarşısını alır. Yəni ən çox elektriklenme qış vaxtlarda təsadüf olunur. Üz yuxarı çəkirəm, lakin bunu da saçın divinə vurmaq olmaz, çünki saç tez yağlanır. Tərkibi gördüyünüz kimi buğdadan ibarətdir. Təbii məhsullardan ibarətdir. Yəni tərkibində heç bir kimyəvi qarışıq, kimyəvi maddə yoxdur. Həm də çox ə, gözəldir, ölçüsü də böyükdür. Yəni uzun müddət, ə, yəni 5-6 ay bunu istifadə eləmək mümkündür. Bunu ə, əllərinizin içərinə vurursuz sprey şəklində. Sonra əllərinizlə saçlarınıza yayırsınız. Ən çox saçlarınızın ucuna vurun. Bilirsiniz ki, istinin soyuğun ə, təsirin nəticəsində saçlar zədələnir, saç uclarında saçqram əmələ gəlir. Və bu həmçinin saçqaranları da müalicə eləyir. Həmçinin kimyəvi maddə ilə yanmış saçlara, həmçinin keratinli saçlara istifadə elə bilə mümkündür. Bax xanımlar, bu saç baxım kremində keratinli saçlar istifadə eləyə bilər. Xanımlar daha çox maraqlanır keratinli saçlar üçün. Həmçinin mən ə, mənim saçımda da var keratin. Ad kəstənanəsi şampun istifadə eləyirəm, bio şampun istifadə eləyirəm. Həmçinin ə e, kəpəyə qarşı aloe vera şampun istifadə edirəm. Yəni bunlar heç birisi keratinə təsir eləmir. Saç bakım toniki də keratinə təsir eləmir. Çünki tərkibində yadınızı saxlayın, kimyəvi maddə olmayan heç bir e, məhsul keratinə zərərli təsir eləmir. Yəni bunları rahatlıqla istifadə edə bilərsiniz. Mən e, saçlarımda bu istifadə etdiyim məhsullardan da çox məmnunam. Siz də istifadə edin, siz də məmnun qalın.